Və dostlar, video keçmədən qabaq bir məlumat sizə vermək istəyirəm. Bildiyiniz kimi, mən Space TV-də bir verilişə çıxmışdım. Elbizir Sirbizim, Elçin Əlbəylinin verilişi idi. Yəni, mübahisə yaranmışdı İradə xanıma. Daha doğrusu, İradə ITV-lə. Kim tanımış ümumiyyətlə? İbutonun da kanalı var, Baxca TV. O kanalın rəhbəridir deməli. Zəngilan bizim rayon adıdır. Zərdav yeni rayon adıdır. Həqiqətən yanlış anlaşılma olmuşdu. Həm mən tərəfdən, həm də izləyicilərimiz tərəfindən. Hamı belə bilmiş ki, xanım deyir ki, erməni bayrağı məhz müqəddəsdir. Elə bir şey olmayıb dostlar. Çünki biz tam versiyanı əldə elədik Space TV-dən və baxdıq ki, xanım belə deməyib. Xanım sadəcə demək istəyirdi ki, hər dövlət üçün öz bayrağı müqəddəsdir. Həqiqətən də yəni elədir də. Lüboy dövlət üçün öz bayrağı müqəddəsdir. Deməli və onu demək istəyirəm ki, dostlar, bilib bilmədən xanıma təzyiq göstərənlər var. Sizdən buradan həqiqətən xahiş edirəm ki, bilib bilmədən heç bir komment, neqativ bir rəy yazmayın xanıma. Çünki bu xanım yazardı ümumiyyətlə. Həm də ki belə bir şey deyim. Xanım jurnalistdir, Azərbaycan dövlətində işləyir. Yəni onu demək istəyirəm ki, dostlar, xanım elə bir şey ifadə eləməyibdi. Çünki tam versiyada mən baxdım və gözümdə şahid oldum ki, elə bir söz, ümumiyyətlə kəlmə elə bir şey istifadə olunmuyordu. Və sizdən xahişim oldu ki, keçib bir Baxca TV kanalını baxıb izləyəsiniz ki, baxasınız ki, həqiqətən də xanım yəni ki, maarifləndirici videolar çəkir uşaqlar üçün əsaslı.